Salamlar, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılış efirdədir. Əvvəlcə günün əsas xəbər başlıqlarına qısa nəzər salaq. Roma papası siyasi məqsədlərə alət olunur. Türkiyənin Azərbaycandakı səfiri Alper Coşkun. Tovuzda 11-ci sinif şagirdi qətl törədib. Xalq artisti Alim Qasımovun oğlu avtomobil qəzasına uğrayıb. Milli Gimnastika Arenası Bakı 2015-ə tam hazırdır. Hindistanda ətraflı. Cəbhədə yenə də atəş səsləri eşidilib. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini ümumilikdə 39 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susturulub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 14-də Serbiya Respublikasının baş naziri Aleksandr Vučićin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Söhbət zamanı əməkdaşlığımızın müxtəlif istiqamətlərdə, o cümlədən enerji, infrastruktur, sərmayə qoyuluşu, yük daşımaları, mədəni, humanitar və digər sahələrdə perspektivlərlə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Görüşdə həmçinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə toxunularaq, münaqişələrin beynəlxalq hüquq normalarına uyğun şəkildə və ərazi bütövlüyü çərçivəsində həll olmasında ölkələrimizin mövqeyinin üst-üstə düşdüyü vurğulanıb. Dövlət başçısı bugün həmçinin Rusiya Federasiyası Tatarstan Respublikasının prezidenti Rüstəm Minnixanovun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə maşın qayırma, neft maşın qayırması, Gəncədə avtomobil yığma, neft kimya, informasiya texnologiyaları, turizm və digər sahələrdə əməkdaşlığın perspektivləri ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Roma papasının Türkiyəyə səfəri vaxtı verdiyi şüarı ilə hazırdakı bəyanatı arasında ziddiyyətlər var. Türkiyənin Azərbaycandakı səfiri Alper Coşkun jurnalistlərə açıqlamasında belə deyib. Onun sözlərinə görə önəmli bir dini lider siyasi məqsədlərə alət olunur. Çanakkale zəfəri ilə bağlı çox önəmli anma mərasimi təşkil ediləcək. Biz dünyaya bu mərasim vasitəsilə barış mesajı verəcəyik. Bunun üçün də İstanbulda barış zirvəsi toplanacaq. Bu sözlər Türkiyənin Azərbaycandakı səfiri Alper Coşkun bugün İstiqlal Müzeyində Çanakkale zəfərinin 150 ilə əlaqədar təşkil olunan Savaşdan Barışa adlı fotosərgi zamanı jurnalistlərə verdiyi açıqlamasında deyib. O qeyd edib ki, bu sülh mesajları dünyanın bütün yerlərində keçiriləcək tədbirlərlə veriləcək. Türkiyənin Azərbaycandakı səfirliyi, Yunus Emre İnstitüsü Türk Mədəniyyət Mərkəzi və Azərbaycanda Atatürk Mərkəzi ilə birlikdə təşkil edilən fotosərgi Azərbaycan Respublikası və Türkiyə Cumhuriyyətinin dövlət himninin səsləndirilməsi ilə başlayıb. Tədbirdə Azərbaycan İstiqlal Muzeyinin direktoru Fərdə Şəmsi, Yunus Emre Bakı Türk Mədəniyyət Mərkəzinin müdiri Əli Cura, Azərbaycanda Atatürk Mərkəzinin ictimai siyasi şöbəsinin müdiri Əkbər Qoşalı çıxış edərək Çanakkale döyüşünün tarixin səhifələrinə şanlı hərflərlə yazıldığını söyləyiblər. Türkiyə Cumhuriyyətinin Azərbaycandakı səlahiyyətli səfiri İsmail Alper Coşkun Çanakkale döyüşünün Türk tarixinin dönüş nöqtəsi olduğunu bildirib. O, Azərbaycanda olduğu kimi dünyanın bir çox ölkəsində keçiriləcək tədbirlərlə dünyaya sülh mesajı veriləcəyini deyib. Dünyanın farklı yerlərində bu bağlamda burada olduğu gibi, kardeş Azərbaycanda Bakıda olduğu gibi etkinliklerimiz de devam ediyor. Hazırlıklar da gayet başarılı bir şekilde sürüyor. Papa'nın qondarma Ermeni soyqırımı ile alaqadar beyanatına da münasibet bildiren Türkiyeli diplomat, önemli bir dini liderin siyasi məqsədlərə alet olunduğunu deyib. Önemli bir dini liderin maalesef siyasi bir takım amaçlara alet edildiğini görüyoruz. O döneme ilişkin değerlendirme yapılırken bu açıklamada Papa maalesef çok seçici bir optikten yorumlarda bulunmuş. Orhan Faigov, İsa Məmmədov, Səs TV. Xalq artisti Alim Qasımovun oğlu avtomobil qəzasına uğrayıb. Bakı-Şamaxı-Yevlax magistral yolunun 119-cu kilometrliyində baş verən qəzada sərnişin avtobusu minik avtomobili ilə toqquşub. Xalq artisti Alim Qasımovun oğlu avtomobil qəzasına uğrayıb. Hadisə Bakı-Şamaxı-Yevlax magistral yolunun 119-cu kilometrliyində baş verib. Qəza zamanı yolun ortasında manevr edərək əks yola keçmək istəyən şəhər daxili marşrut arxadan gələn minik maşını ilə toqquşub. Minik maşınının sürücüsü Alim Qasımovun oğlu Qadir Qasımov yüngül xəsarət alıb.
Avtobusun sürücüsü Vidad İskenderov və sərnişini Şamaxı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onların vəziyyəti normaldır. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Hadisənin dəqiq səbəbləri aparılacaq, avtoekspertizanın rəyindən sonra müəyyənləşəcək. Səbiyyə Əliyeva, Şamxal Cəlloğlu, Fəzal Səfərov, Səs TV Şamaxı. Ötən gecə Tovuzda dəhşətli qətl törədilib. Qədirli sakin 11-ci sinif şagirdi Nehmət Rızaev həmkəndlisi özündən 1 yaş böyük İdris Paşayevə bıçaqla zərb endirib. İdris Paşayev hadisədən sonra dünyasını dəyişib. Tovuzda dəhşətli qətl törədilib. Aralarında yaranan mübahisə 2 gəncdən birinin həyatı bahasına başa gəlib. Qədirli sakin 11-ci sinif şagirdi Nehmət Rızaev həmkəndlisi özündən 1 yaş böyük İdris Paşayevə bıçaqla zərb endirib. Ağır xəsarət alan İdris Paşayev dünyasını dəyişib. Kəndlilər arasında şəxsi münasibətlər zəminində yaranmış mübahisə zamanı hadisəni törədən Nehmət Rızaev Tovuz polis tərəfindən saxlanılıb. Faktla bağlı Tovuz rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayətçi başlanıb araşdırma aparılır. Cabir Məmmadov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz. Qazaxda narkomaniya yox deyə adlı tədbir keçirib. Tədbirdə çıxış edənlər bəşəriyyətin gələcəyi üçün ən dəhşətli bəla olan narkomaniyaya qarşı mübarizədə yalnız dövlətin deyil eləcə də cəmiyyətin hər bir üzvünün fəal rol oynamasının zəruriliyini qeyd ediblər. Qazaxda narkomaniya yox deyək adlı tədbir keçirilib. Tədbirdə geniş məruzə ilə çıxış edən rayon polis şöbəsinin rəisi polis polkovniki Zöhrab İsmailov dünya üçün ən təhlükəli bəlalardan biri olan narkomaniyaya qarşı Qazax rayonunda aparılan profilaktiki tədbirlər barədə məlumat verib. O, eyni zamanda radikal dini qruplara qoşulmuş gənclərə qarşı mübarizənin aparılmasında polis əməkdaşları ilə birlikdə vətəndaşların da rolunun vacibliyini bildirib. Bizim Qazax rayon ərazisində artıq 9-cu tədbirdir məktəblərdə, institutda, kollecdə, hətta uzaq sərhəd kəndlərində bu tədbirlər həyata keçirilir. Bildiyiniz kimi bu tədbir ölkə prezidenti, cənab prezident İlham Əliyevin təşəbbüsü ilə dövlət komissiyası yaradılmış narkomanlığa qarşı mübarizə sayəsində və həmin tədbirlə əlaqədar cənab nazir Ramil Usubov, general polkovnik Ramil Usubovun təşəbbüsü ilə yerlərdə polis orqanları ilə birgə Gənclər Təşkilatının nümayəndələri, icra hakimiyyətinin nümayəndələri, eləcə də ki, həkim narkoloqların və digər ictimaiyyətin nümayəndələri ilə bu tədbirlər həyata keçirməyə başlamışdı. Və qeyd etməliyəm ki, artıq 5-6 aydan artıqdır ki, bu tədbirlər həyata keçirilir. Mən öz rayonumuz barədə qeyd edə bilərəm ki, narkomanlıq və narkomanlığa meyillik gözə çarpacaq dərəcədə azalmışdır. Tədbirdə digər çıxış edən natiqlər də bəşəriyyətin gələcəyi üçün ən dəhşətli bəla olan narkomaniyaya qarşı mübarizədə yalnız dövlətin deyil, eləcə də cəmiyyətin hər bir üzvünün fəal rol oynamasının zəruriliyini qeyd ediblər. Cabir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Qazax. Qubaya qar yağıb. Yağıntılar rayonun dağ ətəyi hissəsinə az düşsə də dağlıq ərazilərdə nisbətən intensiv hal alıb. Yağıntılar rayonun kommunikasiya və nəqliyyat sahəsində hər hansı bir problem yaratmayıb. Aprel ayında gecə saatlarından başlayaraq Qubaya qar yağmağa başlayıb. Yağıntılar rayonun dağ ətəyi hissəsinə az düşsə də dağlıq ərazilərində nisbətən intensiv hal alıb. Yağıntılar rayonun kommunikasiya və nəqliyyat sahəsində heç bir problem yaratmayıb. Qar yerli sakinləri də çaşbaş salıb. Yaz ayında yağan qar hər tərəfi ağ örpəyə bürüyüb. Ancaq bu qar digər qarlar kimi bərk deyil. Axşamdan şimal bölgəsində hava şəraiti kəskin olaraq dəyişdi. Qubanın dağlarında qar yağdı, rayonun özünə isə yağış yağır. Hal-hazırda qar digər qarlardan fərqlidir. Bu qar sulu qardır. Dağlıq kənd və qəsəbələrə gedən yollar yerli icra qurumları tərəfindən təmizlənir və nəqliyyatın hərəkəti üçün şərait yaradılır. Yağan qar gələn turistləri də sevindirib. Havanın isti olan günlərində gələn turistlər səhəri açdıqda hər tərəfin ağ örpəyə büründüyünü görüblər. Mən yaşayıram. Mən belə hava yaxşı idi, gəldi, ki, burada istirahət eləyək. Gələn sonra başladı qar yağmağa, bizim üçün laf gözəl oldu. Başınıza gəldi mi? Çox gözəl, çox. Çox gözəl yerdir, çox qəşəngdir. Qardakı bu il Bakıda gözəl qar görmədi yaxın biz.
Yaxşı ki elə gəldik, burada gördük qarı. Apreldə qar yağır. Hə, apreldə qar yağır. Dəhşətdən belə şey görməmişəm. Quba Regional Hidrometeorologiya Müəssisəsinin verdiyi məlumata görə Qubanın Qriz 11, Buduq 12, Xınalıq 5, Xaltan 1, Qonaqkənd 12, Nohurdüzü 14 cm və Qusarın Ləzə kəndində isə 7 cm kimi qar yağıb. Hazırda yağıntılı hava şəraiti davam edir. Yağan qar bəzilərini sevindirsə də, bir sıra çayırdəkli meyvələr üçün təhlükəlidir. Qar oyanmış ağacları dondurub. Qarın yağması əkin sahələrinin və alma ağacları üçün çox böyük xeyirdir. Amma çayırdəkli ağaclar üçün belə qarın yağması təhlükədir. Qar yağması bizə çox gözəl ləzzət eləyir. Bu da bizim qonağımızı gəzməyə gəlir. Qar yağır, gedə bilmirlər, qalırlar bizdə. Gördünüz bu yağda qarın yağmasını? Bəli. Haradan gördünüz, nə bildiniz? Belə biz 5 ildir buradayıq, həmişə yağır belə. Ona görə. Amma rayonun özünü? Yox, yox, bizdə heç vaxt qar olmur, heç qışdə qar gözləmirik biz. Məlumat üçün bildirək ki, Azərbaycan ərazisində qeyri-sabit hava şəraiti ayın 14-ü gündüz saatlarına qədər davam edəcəyi gözlənilir. Səbiyə Əliyeva, Emin Kərimov, Nurlan Şahmirzəyev, Səs TV Quba. Tarixdə ilk dəfə keçiriləcək 1-ci Avropa oyunları ilə bağlı ölkəmizdə aparılan hazırlıq işləri yekunlaşmaq üzrədir. İşlərin yekunlaşdığı möhtəşəm idman obyektlərindən biri də Milli Gimnastika Arenasıdır. Arena artıq yarışları qəbul etməyə tam hazır vəziyyətə gətirilib. Tarixdə ilk dəfə keçiriləcək 1-ci Avropa oyunları ilə bağlı ölkəmizdə aparılan hazırlıq işləri yekunlaşmaq üzrədir. Bir çox idman obyektləri artıq yarışları qəbul etməyə tam hazırdır. Hazırlıq işlərinin yekunlaşdığı möhtəşəm idman obyektlərindən biri də Milli Gimnastika Arenasıdır. Söz gedən arena artıq Bakı 2015 1-ci Avropa oyunlarının yarışlarını qəbul etməyə tam hazır vəziyyətə gətirilib. Burada idmançıların hazırlığı, yarışların keçirilməsi, media nümayəndələrinin rahatlıqla işləməsi üçün hər cür şərait yaradılıb. Bakı 2015 Avropa oyunları əməliyyat komitəsinin Milli Gimnastika Arenası üzrə menedjer Zərif Həsənova bildirib ki, Milli Gimnastika Arenasında yarışları 9600 azarkeş izləyə bilər. Onun sözlərinə görə arenada quraşdırılan oturacaqların bir hissəsi azarkeşlərin sayına görə lazım olan zaman yığılıb açılma mexanizmi ilə təchiz olunub. Menedjer arenada sınaq yarışlarının keçirildiyini və idman obyektinin bütün dünya standartlarına cavab verdiyini qeyd edib. Mart ayında test event, yəni gimnastika sınaq yarışı olmuşdu gimnastika arenasında. Ona görə də biz özümüz hazırlıqları görmüşdük. Təbii ki, gördüyünüz kimi burada artıq podiumlar hazırdır. Amma oyunlara yaxın biz başqa bir dəyişikliklər də eləyəcəyik. Bir dənə onunla deyə bilərəm ki, biz oyunlara artıq hazırıq. 6 dənə fərqli-fərqli gimnastika növü olduğu üçün təbii ki, bizdə podiumların dəyişikliyi olacaq. Gördüyünüz kimi bizdə burada pərdələr var. Yəni pərdələr olduğu üçün biz istədiyimiz zamanı bu pərdələri ayırırıq və bağlaya da bilirik. Biz bu hissəni warm-up area adlandırırıq. Bu o deməkdir ki, yəni bizim idmançılar burada hazırlaşacaqlar, treninqovka ilə məşğul olacaqlar, press üçün oturacaqlar hazırlanıbdır. Sonra ikinci mərtəbədə biz onu level 1 adlandırırıq. VIP zona, VIP zonalar bizdə o hissədədir və rəngli oturacaqlar da tamaşaçılar üçündür. İkinci mərtəbə bizdə otellərdir. Harda ki, bizim özümüzün idmançılarımız, yəni milli yığmamız, milli komandamız üçün orada şərait yaradılıb ki, o oteldə qalsınlar, trenerlərdə və atletlərdə orada qalırlar ki, həm burada təhsillərinə də davam etdirsinlər. Çünki burada gimnastlar üçün məktəb də ayrılıbdır. Qeyd edək ki, Milli Gimnastika Arenasında mehmanxana da inşa olunub. Hazırda milli komandamız və məşqçilər bu oteldə məskunlaşıblar. Onlar burada qalaraq gün ərzində rahatlıqla hazırlıq prosesinə qatılırlar. Arenada gimnastlar üçün məktəb də fəaliyyət göstərir ki, onlar təhsillərini davam etdirə bilsinlər. Əsas arenadan başqa gimnastikanın bütün növləri üzrə hazırlıq keçmək üçün müasir avadanlıqlarla təchiz olunmuş böyük məşq zalda fəaliyyət göstərir. Burada gimnastlar üçün bütün avadanlıqlarla yanaşı xüsusi havalandırma sistemi, paltar dəyişmə və istirahət otaqları inşa olunub. İdmançılara yüksək səviyyəli xidmət göstərilir və məşqlər dünyanın ən qabaqcıl mütəxəssisləri tərəfindən aparılır. Qeyd edək ki, Bakı 2015 1-ci Avropa oyunlarından öncə iştirakçı ölkələrin gimnastları Milli Gimnastika Arenasında məşqlər keçəcəklər. Bakı 2015 1-ci Avropa oyunları bu il iyun ayının 12-sindən 28-nə dək Bakıda və Mingəçevirdə keçiriləcək. Elgün Vidadoğlu, Orxan Elxanlı, Səs TV. Hə,
Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bugünlük sizə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.